Hər il təxminən bu aylarda 11-ci sinif şagirdləri üçün dərs proqramı yekunlaşır. Orta məktəblə vidalaşacaq məzunlar buraxılış imtihanları ilə yanaşı son zəng gününə də hazırlaşırlar. Ancaq dünya düzənini alt-üst edən koronavirus pandemiyası orta məktəbi bitirən şagirdlərin xəyallarını da dəyişib. Artıq ikinci ildir ki, 11-cilərimiz məktəbdən son zəngsiz ayrılırlar. Ötən il ölkəmizdə son zəng Təhsil Naziri tərəfindən onlayn şəkildə çalındı. Bu ilki 11-cilər isə daha çox şanssız oldular. Çünki onlar bu il bircə dəfə də olsun məktəbə getmədilər, part arxasında əyləşmədilər, tərəfüz zənglərini eşitmədilər. Sinif yoldaşlarımla xəyallar qurmuşduq, necə məzun olacaq, son zəngdə bir dans quracaq, hansısa bir mahnı oxuyacaq. Amma təəssüf ki, bugünkü qlobal problemlərinə görə, koronavirusa görə alınmayacaq və biz onlayn dərslərə məcbur olduq, keçdik. Əslində, çox şey qurmaq istəyirdik, şəkil çəkmək, haradasa fotosesiya eləmək və s. Və bəli, biz bu il belə alındı deyə, biz hər şey, bütün planlarımız belə deyə də dağıldı, alınmadı. İl yarımdır ki, mən məktəbin zənginə eşitmirəm. İstəyirik ki, son zəngimiz olsun və görüşüb bugünü bir yerdə, bizim sinif yoldaşlarımızla bir yerdə keçirək. Keçən ilin məzunlarından fərqli olaraq bu ilkilər ənənəvi qaydada dərsə də qoşula bilmədilər. Ancaq onlayn dərslərdə iştirak edən 11-cilər ən azından ənənəvi məzun günlərinin keçirilməsini arzu edirlər. Keçən ildən bəri sinif yoldaşlarımızın çoxu ilə əlaqə biraz daha azaldı nəzərə alanda. Və məktəbin bilirik ki, son ili məktəbin demək olar ki, ən maraqlı ilidir. Bunu ilə getməmək, dostlarımla əlaqədə olmamaq biraz daha da ürəyini saxlayır, necə deyim, sıxır. Əslində, bir ayın son günlərində, yəni bir ayın hər gündə məktəbə getmək istəyərdim. Yenidən sinif yoldaşlarımdan görüşmək, danışmaq, görüşüb bir yerə getmək və son zəngi sinif yoldaşlarımdan bir yerdə etmək həqiqətən çox istəyərdim. Biz bir çox sinif yoldaşlarımızla, yəni əlaqəmiz tamamilə kəsildi və üstəlik biz imtahanları da hazırlaşdığımız üçün, yəni əlaqə qurmaq daha da çətin oldu. İndi son zəng, yəni heç olmasa istəyərdik ki, son dəfə məktəbimizə gedək, vidalaşaq uşaqlarla, yəni ən azından bunu, məzuniyyət lentini taxaq, yəni bunu istəyərdik. Təhsil eksperti Kamran Əsədov da deyir ki, hazırki vəziyyəti nəzərə alsaq, bu il məktəblərin ənənəvi qaydada son zəng keçirmələri mümkündür. Bütün hallarda bu il son zəngin ənənəvi qaydada keçirilməsi mümkündür. Yəni, onlayn qaydada bunu təşkil etmək o qədər də effektiv deyil və nəzərə alsaq ki, şagirdlər üçün bu son zəng bir dəfə keçirilir və bu onların həyatı üçün önəmli bir addımdır və vacib üçüncü bir məqamı qeyd eləmək istəyirəm ki, Dövlət İmtihan Mərkəzi artıq aprel ayından etibarən bütün buraxılış imtihanlarını və buna bərabər tutulan blok imtihanlarını belə orta təhsil məktəblərinin inzibati binasında keçirir və şagirdlər məktəblərin qarşısında saatlarla gözləyirlər, hətta valideynlər də onları imtihan prosesində gözləyir. Bütün bu amilləri nəzərə alaraq hesab edirəm ki, biz sanitar-epidemioloji qaydalara riayət etməklə son zəngləri belə deyək ki, məktəblərdə keçirə bilərik. Təhsil Nazirliyindən isə bu barədə hələ ki qərar verilmədiyi bildirildi. Qeyd olundu ki, son zəngin keçiriləcəyi tarixdə pandemiya şəraitinə uyğun olaraq müvafiq qərar qəbul ediləcək və bu barədə ictimaiyyətə məlumat veriləcək. Minayə Zamanova, Əfqan Pənahoğlu, Baku TV.